guslü meyyit verildi Zehra'ya. Ayda cövdən çıxıb tamaşaya. Guslü meyyit verildi Zehra'ya. Hacı etəsən o. Ayda cövdən çıxıb tamaşaya. Yel əsib töhdü züflərin yüzünə. Pərdə çəkdi o masimaya. Niyə? Ta əli görməsin o sili yerin. Yel əsib töhdü züflərin yüzünə. Pərdə çəkdi o mahı simaya, ta əli görməsin o sili yerin, bu ölümdən çətindim oğlayı. Açdı quşvarəsin qulağından, açdı quşvarəsin qulağından, gözləri yaşlı verdi Əsmaya. Dedi, al saxla Zeynəbə verəsən. Dedi, al saxla Zeynəbə verəsən, o da saxlar həmin təmənnaya. Təhdi, təhdi, amma tayın dayı Əkbər alar. Təhdi, təhdi, amma tayın da Əkbər alar, yaraşar xoşru qəyyə zibaya. Ərimiş cismini büküb kəfənə, ver xuda səbr, Əliyyü əlayə, naz-ı ezaz ilə gələn gəlini aparırlar bir ayrı məvay. Xərab olasan ruzigar, Zəhra o dudumana nə cür gəlin gəlmişdi, nə izzət ilə gəlin gəlmişdi. Heç tarix nişan verib, verməyibdi. Həzərat-ı əziz, heç tarix nişan verməyib. Qızın dalıca dədəsi düşə, gətir damad otağına. Heç yürü, o əslən rəsmi də heç, bir də bir eyb idi. Amma Rəsul Əkrəm otaqda ki, dualərin verdi. Zəhra qapıdan çıxanda Rəsul Əkrəm mütəvəccə oldu. Zəhra çox sağ sola baxır. Zəhra anasını neçə mövqeydə yad edib, biz öz toyunda yad edib öz məhliqasını, toyda anası olsa qızın sərbüləndirlər. İslatsa xoşdur, toyda ana qız hənasını. Rəsul Əkrəm mütəvəccə oldu Zəhra, bir zad axtarır, bildi nənəsini axtarır. Düşdü özü gəldi Zəhranın yanıca, ta yetişdilər əlinin o balaca dudimaninə, balaca dudimaninə varid oldu. Hamı çıxsın kənara otaqdan, bir Əsma bin Tümeys qaldı, bir Əli qaldı, bir gəlin, bir də Rəsul Əkrəm. Qızım Zəhra, Əli ver mənə görün, əlin aldı Rəsul Əkrəmə. Amma oğlu, bir üzüyü, niqabı qoğuza görüm, üzündən axı. Nə utanırsan, təzə damazsan sən. Əli ver mənə görüb. Əlinin də əlin aldı bir əlinə, Zəhranın əlin gətdi qoydu əlininə. Dedi, əmoğlu, diqqət ilə baxa. Əmoğlu, necə verirəm, illam lama. Əmoğlu, qolu sınmıyıb ha. Əmoğlu, sinəsində yara yoxdur ha. Əmoğlu qabırqaları salimdir ha. Odur ki, ah ilə şərər saldı Əli xanəyi səbrə, döndərdi o gün göz yaşını barışı əbrə. İstərdi Bətulin cəsədin tapşıra qəbrə, gördü iki əl çıxdı. Səda gəldi əmoğlu, gətdün balamı, ver mənə din gəldi əmoğlu.
vermişdi məmoğlu, vermişdi məmoğlu sənə zəhranı səlamət. Ahir bədənində yoxdur özgə əlamət. Ahir de görün, bəs belə saxlarlar əmanət. Pəhlüsü sınıb, qaməti qəmlən bükülübdir. Ümmət balamı görünəcə bir halə salıb. Ərimiş cismini büşüb kəfənə, verdi, ver xuda səbr, əliyi əlayə, naz ezaz ilə gələn gəlini aparırlar bir ayrı məvayə. Ucalıb nalə ruhi zəhradən, dedi, quya o şahı bədhayə, xuda hafiz əmoğlu mən getdim. Xuda hafiz əmoğlu mən getdim. Ayrılıq çox çətindir Zəhraya, səni Allaha tapşırıb gedirəm, ol özün döt balamə sən dayə, döz fəraqimdə ahizar eləmə, Fatihə xoşdu qəbri Zəhraya, mən kərimi nə qəd ömrüm var, ağlaram xanədani Zəhraya, Zəhra qəmində əşki müzarə rəvan gələr, Zəhra adı gələn yerə sahib zaman gələr. Hansı ürəkdir bir belən iskildə yanmayıb? 1400 ildir şiəsi qəbrin tapamayıb. Axir nəfəslərində xanım gözlərin açdı. Gördü otaq xalidir. Hamı gedib, fəqət Zeynəb burada dizlərin qucaqlayıb. Balaca tellərin töküb üzünə, elə hey tellərinin altından baxır. İki gözüdür bir Zəhranın rəxti xabı üzü. Baxdıqdı Zeynəb. Qızım, baharımın açan gülü, azarla nazlı Zeynəbim. Balam Hüseynə sövgülü, azarla nazlı Zeynəbim. Doyunca gəl səni görüm, gözüm yüzündə can verim, sol əlli saçların hörüm, azarla nazlı Zeynəbim. Qızım, kimin çərağı sönməyib, kimin əsası dönməyib, bala kimin nənəsi ölməyib, azarla nazlı Zeynəbim. Cahanda tam alanmadım, çox ömr edib qalanmadım, gəlin yola salanmadım. Az ağla nazlı Zeynəbim, qızım, qızıl gülü dərənmədim, kəmən üstə sərənmədim, bala gəlinliyin görənmədim. Az ağla nazlı Zeynəbim, əssalamu aleyk. Ya Fatimətə Zəhra, səyyidəti nisail aləmin, vəssalamu aleykum və rəhmətullahi.